Homer Yunanistanın, Nizami Azərbaycanın, Dante İtalyanın, Puşkin Rusiyanın rəmzi olduğu kimi, Şota Rustaveli də Gürcüstanın mənəviyyat zirvəsidir. Nizami Gəncəvi ilə eyni dövrdə yaşamış ədibin həyatı haqqında çox az məlumat var. 8 əsrdən çoxdur ki, o yeganə əsəri olan Pələng dərisi geymiş pəhləvanlı şeir və sənət aləmində yaşayır. Şair poemanı Gürcüstan hökmdarı Tamaraya ithaf edib. Böyük məhəbbət dastanında həmçinin vətənpərvərlik hisslərindən, möhkəm dostluqdan və əxlaqi dəyərlərdən danışılır. Poemada hadisələr Gürcüstan ərazisindən uzaqlarda, Ərəbistan, Hindistan, Mülkizanzar, Qulan Şaro və Qacetiyada baş verir. Qəhrəmanlar ərəblərdən, hindlilərdən və başqa xalqlardandır. Əsərdə zahirən heç bir milli və ərazi məhdudluğu yoxdur. Əsərin əsas qəhrəmanlarından olan Tinatin, Ərəbistan hökmdarının qızıdır. Atası qocalanda oğlu olmadığı üçün onu hökmdar təyin edir. Avtandil isə Ərəb ordusunun ən ləyaqətli sərkərdəsidir. Tinatinlə Avtandil bir-birini sevirlər. Bir gün qoca hökmdar pələng dərisi geyinmiş cəngavər görür və onu tapmaq üçün bütün ordunu səfərbər edir. Bu iş Avtandilin boynuna düşür. Nəstan Darecan isə Hindistan şahının qızıdır. O pələngdən də güclü Tariyelə sevgilidir. Amma atası onu siyasi maraqları üçün başqasına ərə vermək istəyir. Bunu bilən hökmdar qızı yoxa çıxır. Avtandil pələng dərisi geyinmiş pəhləvanı Hindistanda tapır. O, Tariyeldir. Onlar dostluq andı içirlər və birlikdə Tariyelin yoxa çıxmış sevgilisi Nəstan Darecanı axtarmağa başlayırlar. İki igid Kral Firudin ilə tanış olur və üç fərqli dilin, inancın və məmləkətin qəhrəmanları qardaşa çevrilirlər. Onlar bütün düşmənlərə qalib gəlirlər. Əsərin sonunda aşiqlər qovuşurlar. Gürcülərin hələ də qızlarına xoşbəxtlik rəmzi kimi cehiz verib, müqəddəs kitab adlandırdıqları pələng dərisi geymiş pəhləvan poeması, məhəbbətin insanı yüksəltməsi, onu nəcib əməllərə sövq etməsi haqqında olan ən gözəl əsərlərdən biridir.